Azərbaycanda kredit götürən şəxslər işsiz qalmaqdan sığortalanacaq. 28 noyabr tarixli gündəm xəbərin efirində bir xəbəri diqqətinizə çatdırırıq. Belə ki, Azərbaycanda kredit götürən şəxslərin məşğulluğunu itirməsi hallarından sığortalanması üzrə iş aparılır. Bunu Azərbaycan Mərkəzi Bankının Maliyyə sektorunun davamlı inkişafı departamentinin direktoru Rüstəm Tahirov Azərbaycanda Amerika Ticarət Palatasının təşkilatçılığı ilə Bakıda keçirilən bank və sığorta sektorlarının inteqrasiyası mövzusunda tədbiri zamanı bildirib. O qeyd edib ki, bildiyiniz kimi, borclananların həyatının ölüm və əmək qabiliyyətinin itirilməsi hallarından sığortası tətbiq olunur. Azərbaycan Mərkəzi Bankı bununla əlaqədar qaydalar qəbul edib və bu sığorta məhsulu uğurla tətbiq edilməkdədir. Eyni zamanda kredit götürən şəxslər işsiz qalmaqdan sığortalanması üzərində iş gedir. Bu məhsulun parametrləri müəyyən edilir və qaydalar hazırlanır. Yəqin ki, yaxın aylarda bu məhsula bağlı yenilikləri görə biləcəyik. Bu proses biznes kreditlərini əhatə olunması üzrə davam edəcək deyə Mərkəzi Bankın məhz maliyyə sektorunun davamlı inkişafı departamentinin direktoru açıqlamasında bildirib.